Hörmətli izləyicilər, indicə aldığımız bir maraqlı xəbəri sizin diqqətinizə çatdırmaq istəyirəm. Deməli, bir iki saat əvvəl Beyləqan rayonunda çox ağır bir yol qəzası baş veribdi. Yəni, bu sıradan bir qəza deyil, ona görə də detalları maraqlıdır. Bu təfərrüatı sizlə bölüşürəm. Deməli, Beyləqandan bizə o fotolar da göndərilibdi, tam dəqiq məlumatdır. Bu günləri Beyləqan rayonu icra başçısının sürücüsü, Hüseyin adlı sürücüsü və digər iki mavinin sürücüləri toyda yeyib içdikdən sonra ehtimal olunur ki, sərxoş vəziyyətdə rayonun mərkəzində bir-birinlə yəni xidməti maşınlarla, bir icra başçısının maşını, digər isə deməli, mavinin maşınıdır, digər mavinin sürücüsü, yeganə adlı mavinin sürücüsü icra başçısının xidməti maşınında olub. Yəni başa düşdüz də icra başçısının xidməti maşınında sürücü Hüseyn sürür, yanında oturub yeganə xanımın sürücüsü, digər mavinin sürücüsü başqa maşından. Bunlar ötüşməyə başlayıblar. Rayonun mərkəzində gedib bardura çırpılıb icra başçısının maşını, avtomobili başqa bir maşına ziyan vurub və bu biri maşından icra başçısının mavinin xidməti maşınına toxuşubdu. Nəticədə icra başçısı, icra hakimiyyətinin başçısının sürücüsü və digər iki mavinin sürücüləri ağır xəsarət alıblar. İcra başçısının sürücüsünün vəziyyəti ağır olduğu bildirilir. Hər üç sürücü hal-hazırda Beyləqan rayon mərkəzi xəstəxanasındadırlar. Bu xəbərə bir balaca şərh vermək istəyirəm. Bunu siz bizim Azim Forum saytına TikTok üzərindən keçid eləyib, həmin deməli, fotolarla və xəbərlə tanış ola bilərsiniz. TikTokda qəza videoları, qəza fotoları silindiyinə görə biz burada paylaşmırıq. Qaydalara uyğun deyil. Ona görə sözlə deyirik. Bu xəbərə balaca bir şərh vermək istəyirəm. Deməli, dəyərli izləyicilər, xidməti avtomobil ümumiyyətlə tam xidmət üçün nəzərdə tutulubdur. Yəni, hətta ondan, xidməti avtomobildən bir sıra ölkələrdə buna ciddi riayət olunur. Yəni, icra başçısının və yaxud da kiminsə xidməti avtomobilə, onun həyat yoldaşını harasa aparıb gəzdirmək, uşağını məktəbdən götürüb məktəbə aparmaq, ya universitetə götürüb aparmaq, universitetdən gətirmək qadağandır. İndi burada nə ortaya çıxır? Görün, xidməti avtomobillərdən hansı məqsədlər üçün istifadə edirlər? Bu rayonda olan özbaşınalığın, bir harınlığın bir təzahürüdür. Allah indi o sürücülərə şəfa versin, hadisə də olubdur. Yəni, qayda qanunun olmamalı görün nələrə gətirib çıxadır. Bu icra hakimiyyəti bunlara bir təlim vermirmiş ki, yəni biri ola bilər ki, özünə apara bilmir. Bax, digəri niyə elə eləyir? Digər sürücü ona niyə mani olmur? Deməli, bu rayondakı özbaşınalığın, idarə etməyin zəif olmağının təzahürüdür. Mən hesab edirəm ki, bu hadisəyə görə kifayət edir ki, icra başçısı barədə ciddi tənbih tədbiri görülsün. Biz icra hakimiyyəti ilə əlaqə saxlamaq istədik. İcra başçısının hazır rayonda olmadığı, hətta belə bir versiyalar da var ki, bu hadisə ilə bağlı Bakıya çağrıldığı bildirilir. Təşəkkür edirəm, minnətdarıq sizə.